Aziz bacılar ve kardeşler, sizi Nowruz bayramı münasibetiyle ürəkdən təbrik edirəm. İkinci dəfədir ki, tarixi zəfərimizdən sonra biz Nowruz bayramını Doğma Qarabağ diyarında qeyd edirik. Bilirəm ki, hər birimiz, xüsusilə keçmiş məcburi köçkünlər hər dəfə bayram ərəfəsində və bayram günlərində deyirdik ki, inşallah gələn il azad edilmiş torpaqlarda, Qarabağda Nowruz bayramını qeyd edəcəyik. Və artıq bu reallıq. İkinci dəfədir ki, bu gözəl bahar bayramını biz işğaldan azad edilmiş torpaqlarda qeyd edirik. Və bugün Nowruz tunqalını mən burada su qovuşanda qaladım. Qədim Azərbaycan diyarı olan su qovuşanda. Keçən il isə Şuşa şəhərində hər birimiz üçün əziz olan Cıdır düzündə Nowruz bayramını mən qeyd etmişdim və Azərbaycan xalqına müraciət etmişdim. Şadam və xoşbəxtəm ki, artıq bu bir ənənəyə çevrilib və Nowruz bayramını biz burada Doğma Qarabağ diyarında qeyd edirik. Su qovuşan qədim Azərbaycanın tarixi yeridir və Azərbaycan xalqı bu ərazilərdə əsrlər boyu yaşayıb. Ancaq 1923-cü ildə Doğma Qarabağ diyarımızda qanunsuz və heç bir əsası olmadan Dağlı Qarabağ Muxtar Vilayəti yaradılmışdır. Və Qarabağın gözəl səfalı yerləri qondarma, quruma daxil edildi. O cümlədən Şuşa şəhəri, o cümlədən Su Qovuşan qəsəbəsi. Və bu xalqımıza qarşı növbəti ədalətsizlik idi, növbəti düşmənçilik idi. Çünki Qarabağ, bunun tarixi Azərbaycan xalqının adı ilə bağlıdır. Azərbaycan xalqı Qarabağda əsrlər boyu yaşayıb və sadəcə olaraq siyasi məqsədlər naminə uzun illər Sovet dövründə burada qondarma Dağlı Qarabağ Muxtar Vilayəti fəaliyyət göstərir. Ondan sonra bildiyiniz kimi xalqımıza qarşı ermənilər işğalçılıq siyasətinə əl atdılar və 30 ilə yaxın müddətdə bizim Doğma Qarabağımız və Şərqi Zəngəzurun bir hissəsi ermənilərin əlində idi. Buna son qoyulmalı idi və son qoyuldu. Və biz gördük ki, heç bir danışıqlar, heç bir siyasi addımlar bizi məqsədimizə yaxınlaşdırmır. Biz görürdük ki və bilirdik ki, ancaq güclü olmalıyıq. Daha iradəli olmalıyıq ki, öz haqqımızı qoruyaq, tarixi ədaləti bərpa edək. Və 2020-ci ildə Azərbaycan dövləti, Azərbaycan ordusu, bütün silahlı qüvvələrimiz bu tarixi missiyanı yerinə yetirdi. Biz döyüşərək, qan tökərək, şəhidlər verərək, Doğma diyarımızı erməni işğalından azad etdik və Qarabağa qayıtdıq. Və artıq biz burada yerləşmişik, biz bura qayıtmışıq, doğma diyarımıza qayıtmışıq. Bütün Qarabağ və Şərqi Zəngəzur bölgəsində çox geniş miqyaslı abadlıq işləri aparılır, şəhərlər yenidən qurulur, kəndlər yenidən salınır və əlbəttə ki, bizim əsas vəzifəmiz keçmiş məcburi köçkünləri tezliklə bu doğma diyara qaytarmaqdır. Abadlıq və quruculuq işləri o cümlədən Su Qovuşan qəsəbəsində də geniş müşat alıbdır və bugün burada bir neçə tədbirdə iştirak eləmişəm. O cümlədən yaşayış binalarının bərpası, turizm zonalarının yaradılması və bütünlükdə həm Qarabağda, həm Şərqi Zəngəzurda quruculuq, abadlı işləri planlı şəkildə aparılır.
Və biz elə etməliyik ki, qısa müddət ərzində ancaq böyük səmərə ilə və böyük keyfiyyətlə 10.000 kvadrat kilometrdən böyük olan ərazini yenidən quraq. Çünki mənfur düşmən işğal dövründə bütün şəhər kəndlərimizi yerlə yeksan edib, bütün tarixi abidələrimizi dağıdıb, təhqir edib. Biz isə qrup yaradan xalqıq və müharibədən cəmi bir ildən bir qədər çox vaxt keçməsinə baxmayaraq, biz artıq qrup yaradırıq və əminəm ki, bütün planlara biz nail olacaq. Bütün nəzərdə tutulmuş məqsədlərə biz nail olacaq və nail oluruq. Və bugünkü Azərbaycan reallıqları, bugünkü güclü Azərbaycan bütün bu işləri görməyə qadirdir. Siyasi iradə var, iqtisadi güc var, xalqımızın səfərbərliyi vardır. Milli həmrəylik ən yüksək zirvədədir. Və əlbəttə ki, şanlı tarixi zəfərimiz hər birimiz üçün qürur mənbəyidir. Biz haqlı olaraq fəxr edirik ki, müzəffər dövlətin vətəndaşlarıyıq. Ordumuzla fəxr edirik, insanlarımızla fəxr edirik. Bu xoşbəxtliyi yaşadan gənclərimizlə fəxr edirik və əbədi fəxr edəcəyik. Biz Qarabağa və Şərqi Zəngəzura əbədi qayıtmış və burada tarixi torpaqlarda bundan sonra əbədi yaşayacaq. Və bugün bu gözəl mənzərəli yerlərə baxdıqca bir də görürəm nə qədər diyarımız gözəldir, nə qədər dağlarımız əzəmətlidir və bütün bu tarixi gözəlliyə biz gözəlliyi qatacaq, zövq qatacaq və burada yaşayacaq azərbaycanlılar rahat yaşayacaqlar, sülh, əminəmanlıq, təhlükəsizlik şəraitində yaşayacaqlar və sülhün və təhlükəsizliyin təminatçısı Azərbaycan dövlətidir və Azərbaycan silahlı qüvvələridir. Mən xoşbəxt adamam ki, əziz doğma xalqıma, bax, işğaldan azad edilmiş Qarabağdan Novruz bayramı münasibəti ilə təbriklərimi çatdırıram. Və bu əziz gündə bir daha bütün Azərbaycan xalqını gözəl bayram münasibəti ilə təbrik etmək istəyirəm. Bir də demək istəyirəm ki, var gücümlə, bundan sonra da çalışacaqam ki, Azərbaycan daima sürətlə inkişaf etsin, yüksələk hədlə getsin və bütün qarşıda duran vəzifələr icra edilsin. Qarabağ Azərbaycandır.